Hə. Qoy buranı oxuyum da. Ceyranbay rayonu Qızıl şey Subaşıcan Quyuları İstismar İdarəsinin Qızıl Hacılı qəsəbəsində yerləşən 351 saylı Subaşıcan quyusunun altında yerləşən pay torpağı payçıların növbəçilik cədvəli. Bu saxtadır. Saxtadır. Torpaqların çoxsunu əksik göstərir, bəzi hissələrdə artıq bu sənədlər hamısı çayxanada hazırlanır. Çayxanada. Biz dəfələrlə məni çəkir. Dəfələrlə. Yəni torpaq islahatı gedəndən bu günə kimi prezident aparatına, baş prokurorluğa, ali milli məclisə, bu meliorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətinə müraciət edirəm ki, bizim yaşadığımız ərazidə su problemi var. Su problemi var. Bunu aradan qaldırın. Qarabağ kanalından qəsəbə ərazisinə, qəsəbə bələdiyyə ərazisinə diametri 1000 mm, yəni diametri 1 metr olan turba gəlir. Bu da ki, öz layihə gücündə fəaliyyət göstərmir. Kiçik bir nasos qoyublar, əhalinin pay torpaqlarının suvarılmasına imkan yaratmırlar. İlin 10 ayını o yatır, işlətmirlər, 2 ayında da başlayırlar təmirə. O da yayın qızğa yayda o cəmaatın o əkin sahələri yanının o cır hacırında başlayırlar onu təmir eləməyə ki, təmir eləyib su verəcək. Su çarşısından bütün qəsəbə ərazisində yaşayan insanların, torpaqla məşğul olanların hamısının elə hər gün son o 2 ayda mən hər gün orada olmuşam başçının qəbulunda. Təzə gələn o ikinci Quliyev başçı. Prezidentimizin təyin elədiyi təzə başçı, ikinci Quliyev mənə şəxsən qəbul eləyib. Bütün şikayətimi bildirmişəm oraya. Bildirmişəm ki, Respublikanın regionlarda iqtisadi inkişaf proqramı çərçivəsində əgər bizim qəsəbədə, küçələrə siz bir lapatka qırabil dağıdırsınız və aballıq işi görürsünüzsə, bələdiyyə də görür. Bələdiyyə bunu görməyib. İçməli suyumuz yoxdur. Bu barədə dəfələrlə də müraciət eləmişik, qəbullarda olmuşuq. Hətta keçmiş əmək və əhalinin sosial müdafiəci naziri, kimidir o köy, nə oldu, onun adı, Müslümzadən, nə idi onun adı, yadımdan çıxdı. Nəsə, o nazirin vaxtı, Səlim Müslümov. O, Ceyranbay rayonunda əlillərə, müharibə veteranlarına o 6 mərtəbəli yaşayış binasını təqdim edəndə mən sözümü ona dedim, başçının iştirakı ilə ki, bax, bizim əhalidə, qəsəbədə içməli suyuna kömək eləsin. Bunu eləməyiblər. Bu günə kimi də əhali içməli sulardan da körü çəkir, sonrasına bu suvarma suyundan da istifadə edə bilmir. Nasosların hamısını, kırılçatka deyilən mexanik hissəsi var, onun o işlənmişini qoyurlar. Xarabda, yəni yüksək məhsuldarlığı olmayan nasosdan istifadə edirlər. Yay aylarda onun kimi sadə geçsin, amma suvarma qabiliyyəti, su vermə potensialı çox azdır. Enerji sərfiyyatı azdır, vaxtı çox aparır. Bu sahədə bütün əhali hamısı narazıdır. Hər gün gedirlər rayon icra hakimə, demişik, başçıya demişik, prokurorun məlumatı, prokuror şəxsən başçının yanında olan vaxtı, prokuror da görür mən orada. Şəhər rayon polis idarəsinin rəisi də, o təhlükəsizlik xidmətinin rəisi də, hamısı dördü, başçının birinci mağını, dördünün yanında demişəm ki, dördünə, beşinə, dörd nəfər idi, beş nəfər idi. Buranın hamısına demişəm, bizim su problemimizi həll edin, həll eləməmiş orada qalır. Qəsəbiyyə 2 il burada ərazi icra nümayəndəsi oldu. Çünki heç kəs işləmək istəmirdi. İndi birini tapıb gətirib qoyublar, onun da 3 dənə dayısı var, suyu yalnız ayırıb dayısını verir. Bir də bu vətəndaşlar, hamısı qəsəbə vətəndaşlar, mənim sözümü təsdiq edir. Əgər belə deyilsə, bunlar deyilsin. Elədim, öz qohumdan mı verib onu? Elədim. Xaiş edirik bizim bu şikayətimizi nəzərə alıb. Buraya çəkiliş qrupu göndərəsiniz, əgər imkanınız varsa. 20 gündür bizi avladırlar. Bir 2 aydır bizi avladırlar, bir gün verəcək salam verəcək. Biz 2 aydır Ceyranbay rayonu arasında bir avtobus, baha qiymətə aparan avtobus, 7 km məsələnir, oranı gələk 30 köpük verəcək. Müraciət edəcək deyir, bu MMC-dir, məhdud məsələlər cəmiyyətdir, bunlar belə qiymət qoyub, belə də daşıyırlar. Kepinizdə getməyin, kepinizdə getməyin. Biz bütün əlimizdə olan maddi vəsaiti qoymuşuq torpağa, əkinlə, piçinlə.
bunun qiymətini də artıran bu qəsəbə icra nümayəndəsidir. Həkim biçim məsələsini, pres bağlamağı da hamısını artıran budur. Dayıları hamısı texnika işlədir, bu səbəbdən qiymətlərini qaldırıblar. Sonrasına gedib gəlir, eləmirlər. Bütün torpaq sahələri yanıb gedir. Artisanları da işlətmirlər. Dayandırırlar, deyib, bunun kontaktı yanıb, bunun nəyə yanıb, bax, belə işlətmirlər, lazım olanda. Xahiş edirik, imkanınız varsa, çəkiliş qrupu göndərin, burada ətraflı sahələri də görsəsinlər. Biz sıravi vətəndaşlar, payçılar, torpaq payçıları yalnız dolanmaq üçün orada 1 hektar, 2 hektar yer əkmişik. Amma elə adamlar var ki, cəmaatin örüş, asıda örüş sahəsini əkiblər, indi orada varramaqdan ötürür. Orada illərlə su axsa da o yer doyası deyil. Çünki yeraltı su laylarına yaxındır o yer. O getdikcə elə yeraltı sularına qarşı qabaq istə, hə, gedir qabaq istəyə su yerimiz. Su problemini, sudan istifadə birlikləri işləmir. Bunu müəyyən bir burada dəyişiklik eləmək lazımdır ki, işləyən adamı qoysunlar oraya. Bax belə. Xahiş edir, bunu ölkə rəhbərliyinə baxmayaraq ki, biz dəfələrlə iki torba ora mən məktub göndərmişəm prezident aparatına ki, burada buradakılar bir nəticə çıxardı. Gedir ora torba, məktub da belə qalın, gəlir bura. Burada baxırlar, həlçan problemin nədir, su problemi. Ona su verir. Mən iki hektar yerimi bir təhər suladım, qalan yaxınca. Qalanla qalır qıraqda. İndi xahiş edirik, bura bir təzə artıcılarını yaxud, kanalı çəkində gətirəcəm, kanaldan suyunu istifadə eləməli. Qrafik cəhətdə, böyük növbəli, çoxu sürətdə bozulur. Kimin adamı, qohumu varsa, bunu çoxsa onu verir. Hektar neçə sürürsünüz? 10 manata sürürsünüz, 20 manata sürürsünüz. Neçə sürürsünüz hektarı? Neçə sürürsünüz? Nə qədər verir? Sütqası 50 manat edir turbanın. Sütqası 50 manatdır. Gəl, turbaya gələk ki, su verirlər. Suya pul verirlər. Bir sütqasına 50 manat. Onda bir sütqaya heç də sulamaq mümkündür. Çünki su az gəlir. Bir hektar ancaq pul alır.